Tarix heç nəyi unutmur. Keçmişdə baş verənləri xatırladıqca, real həqiqətlərin mahiyyəti daha dərindən dərk olunur. XVII əsrin sonlarından etibarən Çar Rusiyasının rəsmi dövlət siyasətinin əsas istiqamətlərindən biri Cənubi Qafqazı ələ keçirmək və buranı Rusiyanın cənub istinadgahına çevirmək idi. Bu məqsədlə İrandan və Osmanlı İmperiyası ərazilərindən 400 minə qədər erməni 19-cu əsrin birinci yarısında Azərbaycana köçürülərək İrəvan, Qarabağ, Naxçıvan, Zəngəzur, Mehri, Durma dənizdən dənizə böyük Ermənistan təbliğatını aparır və insanları saxta erməni xülyasına inandıraraq qanlı hadisələrə təhrik edirdilər. Türk, Kürd, kim olursa olsun vur, hər cür şəraitdə öldür şüarı ilə çıxış edən Daşnaqstun komitəsinin proqramında xalqı silahlandırmaq üçün bütün imkanlardan istifadə etmək və dəstələr yaratmaq başlığı altında xüsusi maddə var idi və bu maddə törədiləcək terror fəaliyyətləri üçün zəmin yaradırdı. Azərbaycanın tarixi torpaqlarına yerləşdirilən və azərbaycanlıların qonaqpərvərliyindən istifadə edən ermənilər 20-ci əsrin əvvəllərindən etibarən azərbaycanlılara qarşı terror yolunu tutdular. Onlar 1905-ci ildən etibarən silahlı münaqişədə aktiv fəaliyyətə keçdilər. XIX il oktyabr çevrilişindən sonra Rusiyada hakimiyyətə keçirən bolşeviklər öz hakimiyyətlərini qoruyub saxlamaq üçün yeganə çarəni Rusiyanı müharibədən çıxarmaqda görürdülər və 1918-ci ilin martın 3-də Brest-Litovsk sülhünün imzalanması ilə Rus qoşunları Osmanlı dövlətinin ərazilərini tərk etdi. Müqavilənin digər şərtlərinə görə 1877-78-ci illər Rus-Türk müharibəsinə qədər ki sərhəd xətti bərpa edilməli və sərhəddə yerləşən erməni silahlı birləşmələri tək silah edilməli idi. ilin dekabrında Petroqrad Xalq Komissarları Soveti öz iclasını Qafqazda vəziyyət haqqında məsələyə həsr etdi və Bakı Sovetinin sədri, milliyyətcə erməni olan Stepan Şaumyan, Qafqaz üzrə fövqəladə komissar təyin olundu. Onun rəhbərliyi ilə şəhərdə ordu birləşmələri yaradıldı. Erməni milliyyətindən olan Liparit Abetisyan qərərgah rəisi, Hamazaz Sırbantiyan isə briqada komandiri təyin olundu. 1917-ci il dekabrın 18-də Rusiya Xalq Komissarları Sovetinin sədri Lenin və Milli İşlər üzrə Xalq Komissarı Stalinin imzaladığı dekretdə göstərilirdi ki, Qafqaz Fövqəladə Komissarlığının ehtiyacları üçün 500 min rubl göndərilir. Qafqazda Şaumyanın başçılıq etdiyi Bolşevik hərəkatının əsas hərbi zərbə qüvvəsini ermənilər təşkil edirdi. Belə ki, onun güvəndiyi əsas qüvvənin, Qırmızı Qvardiya adı ilə yaradılan 10-12 minli Qafqazdakı Qırmızı Ordunun şəxsiyyətinin 70%-i ermənilərdən ibarət idi. Daşnaqstun partiyası və Erməni Milli Şurası ilə əlbir hərəkət edən Qafqaz İşləri üzrə Müvəqqəti Fövqəladə Komissar Bakı şəhəri və onun rayonlarının İnqilabi Müdafiə Komitəsinə rəhbərlik edirdi. 1918-ci il mart ayının 15-də Şaumyan Bakı Sovetinin iclasında çəkinmədən Bakı Soveti Zaqafqaziyada vətəndaş müharibəsinin başlıca istehkamına çevrilməlidir, deyə bəyan etmişdi. Bir gün əvvəl, martın 14-də Stepan Şaumyanın əmri ilə erməni cəlladı Əmirovun komandanlığı altında Şamaxı şəhərinə Bolşevik silahlı birləşmələri göndərildi. Salyan, Hacıqabul, Muğan, Bələnkaran bölgələrinə silahlı Bolşevik dəstələri yeridildi. Toqquşmanı başlamaq üçün bəhanə bu dövrdə Hacı Zeynalabdin Tağıyevin oğlu Məhəmməd Tağıyevin cənazəsinin Evelina gəmisində Lənkarandan Bakıya gətirilməsini təşkil edən 48 nəfər hərbiçinin gəlişi oldu. Dəfindən sonra zabitlər həmin gəmi ilə geri qayıtmalı idilər. Erməni daşnaqları fitnəkarlıqla şaya yayırdılar ki, Evelinadakı zabitlər güya ki, Muğandakı Malakan kəndlərini dağıtmaq üçün xüsusi göstəriş alıblar.
Erməni daşnaqlarının rəhbərliyi və iştirakı ilə şəhərin müxtəlif yerlərində azərbaycanlılar əleyhinə miting və yığıncaqlar təşkil olundu. Bunun nəticəsində Bakının bolşevik hərbi qüvvələri Evelinanın təksilah edilməsi tələbini irəli sürdülər. 1918-ci il martın 30-da səhər tezdən erməni bolşevik birləşmələri Bakını gəmilərdən yaylım atəşinə tutdular. Silahlı dəstələr azərbaycanlıların evlərinə soxularaq amansız qətillər törətdilər. Milli qırğınlar 1917-ci il dekabr ayının 16-sında RSFSR Xalq Komissarları Soveti tərəfindən Qafqaz İşləri üzrə Fövqəladə Komissar təyin edilmiş Stepan Şaumyan tərəfindən həyata keçirilirdi. Erməni daşnaq qüvvələri şəhərdə dinc əhalini talan edir və öldürürdülər. Bakı bolşeviklərinin xəyanətkar, ermənipərəst mövqe tutmaları daşnaqların əl-qolunu açmış, dinc azərbaycanlı əhaliyə vəhşi üsullarla divan tutmaq üçün hədsiz imkanlar vermişdi. Bolşeviklərin daşnaqlar, sağ əsirlər və başqa anti-azərbaycanlı qüvvələrlə əlbir işlədiyini belə bir faktdan da aydın görmək olar ki, İnqilabi Müdafiə Komitəsinin dırnaqarası inqilaba sadiq qüvvələrə müraciətindən dərhal sonra Martın 31-də bitərəflər, Daşnaq hərbi hissələri və Xəzər hərbi donanması matrosları Bakı Soveti tərəfində vuruşacaqlarını bildirmiş və fəal surətdə hərbi əməliyyatlara qoşulmuşdular. Erməni dəstələri Azərbaycan əhalisinə məxsus bütün ictimai binaları, məktəbləri, mədəniyyət ocaqlarını dağıtdılar. Kasbi mətbəsini, Açıq Söz qəzeti redaksiyasını, Müsəlman Xeyriyyə Cəmiyyətinin yerləşdiyi İsmailiyyə binasını yandırdılar. Təzəpir məscidinin minarələrini topa tutdular. Stepan Şaumyanın 1918-ci il aprelin 13-də Rusiya Xalq Komissarları Sovetinə göndərdiyi məktubda göstərilirdi ki, martın 30-31-də və aprelin 1-də Bakı şəhərində baş vermiş vuruşmada bizim tərəfdən Sovet Qırmızı Qvardiyası, təşkil etdiyimiz Beynəlmiləl Qırmızı Ordu, Qırmızı Donanma və Erməni Milli hissələri vuruşurdular. Daha sonra yazırdı, həm yerli Sovetin, həm də bura gəlmiş Qafqaz ordusunun qüvvələrini Hərbi İnqilabi Komitənin səylərini birləşdirərək 6000 nəfər yaxşı silahlı qüvvə təşkil edə bildik. Daşnaq sütunun da 3-4000 nəfərlik milli hissələri var idi. Onlar da bizim ixtiyarımızda idi. Milli hissələrin iştirakı vətəndaş müharibəsinə qismən milli qırğın xarakteri vermişdi. Lakin buna yol verməmək mümkün deyildi. Biz bilərəkdən buna yol verirdik. Azərbaycanda ermənilərin törətdiyi qırğınlara siyasi qiymət vermək məqsədi ilə 15 iyul 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin Fövqəladə Təhqiqat Komissiyası yaradıldı. Ələkbər bəy Xasməmmədovun rəhbərliyi altında qurulan, üzvləri xarici ölkələrin nümayəndələrindən olan bu komissiya, bir il ərzində ermənilərin azərbaycanlı əhaliyə qarşı törətdiyi qırğınları fakt və dəlillər əsasında topladı. 1918-ci ilin mart-aprel aylarında erməni quldurlarının törətdiyi qırğınların sənəd və fotoları Fövqəladə Təhqiqat Komissiyasının 6 cilddən 3500 səhifəlik materiallarında öz əksini tapdı. Təxminən 20 ay fəaliyyət göstərən bu komissiya, böyük çətinliklərlə qarşılaşsa da ermənilərin xalqımızın başına açdığı müsibətləri tarixi materiallar əsasında toplamağa müvəffəq oldu. Mart soyqırımından bir il sonra ermənilər bu hadisələri bolşeviklərlə müsəlmanlar arasında cərəyan edən hakimiyyət mübarizəsi kimi mətbuatda yaydılar. 1919-cu ilin yayında Amerika Birləşmiş Ştatları tərəfindən Bakıya göndərilən General Harburda təqdim edilən sənəddə erməni yepiskopu Baqrat
ermənilərin mart hadisələrində iştirakını inkar edir. Baqrat, Bakıda hadisələr zamanı öldürülən 1000 nəfərdən 300-ünün erməni və rus, 700-ünün müsəlman olduğunu iddia edirdi. Bakıda törədilən bu qətliamlar eyni ilə Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Səlyan, Zəngəzur, Qarabağ, Naxçıvan və Azərbaycanın digər bölgələrində də həyata keçirildi. ...1920-ci il aprelin 28-də Azərbaycan Xalq Cumhuriyyətinin süqutu, Bolşeviklərin hakimiyyət çevrilişindən sonra ermənilərin Azərbaycan xalqına qarşı törətdiyi soyqırım cinayəti təəssüf ki, cəzasız qaldı. SSR-nin dağılma prosesinin başladığı dövrdə ermənilərin məkilli niyyəti yenidən üzə çıxdı. İrəvanda keçirilən mitinglərdə Azərbaycana qarşı ərazi iddiaları irəli sürüldü. Öz tarixi dədə-baba yurdlarında yaşayan azərbaycanlılar Ermənistandan məcburi şəkildə sürgün edildi. ...1988-89-cu illərdə Azərbaycanlıların Ermənistandan deportasiyası Ermənistanın soyqırım siyasətinin növbəti mərhələsi oldu. Heç yerdən köməyi olmayan minlərlə insan ev eşiyini atıb piyada, ayaq yalın, başı açıq, böyük çətinliklərlə qarlı dağ keçidlərini aşıb Azərbaycana gəlməyə məcbur oldu. Erməni millətçilərinin Azərbaycanlılara qarşı qanlı əməlləri nəticəsində Ermənistanda bir nəfər də olsun Azərbaycanlı qalmadı. Millətçi erməni şovinistlərinin irəli sürdükləri ərazi iddiaları Azərbaycanlıların qədim torpaqlarından kütləvi deportasiyasına, çoxsaylı terror aktlarına və amansız müharibəyə səbəb oldu. Nəticədə 10 minlərlə insan həlak oldu, 100 minlərlə soydaşımız qaçqın və məcburi köçkün vəziyyətinə düşdü. Xalqımızın başına gətirilən bu faciələr çox təəssüf ki, uzun illər özünün hüquqi siyasi qiymətini almadı. Yalnız ümummilli lider Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıdışından sonra 1993-cü ildən başlayaraq millətimizə qarşı törədilən soyqırım obyektiv şəkildə araşdırıldı və tarixi həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması üçün son dərəcə əhəmiyyətli işlər görüldü. Azərbaycanın üzləşdiyi bu faciələr Ulu Öndər Heydər Əliyev tərəfindən imzalanmış 26 mart 1998-ci il tarixli Azərbaycanlıların soyqırımı haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə öz siyasi qiymətini aldı və 31 mart Azərbaycanlıların soyqırımı günü elan edildi. Millətçi, separatçı ermənilərin Dağlıq Qarabağda həyata keçirdiyi etnik təmizləmə siyasətini əks etdirən faciələrdən biri də Xocalı soyqırımıdır. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə azğınlaşmış erməni quldur birləşmələri Sovet İmperiyasının tərkibi əsasən erməni hərbiçiləri ilə komplektləşdirilmiş 366-cı motatıcı alayının bilavasitə iştirakı ilə mühasirəyə aldıqları Xocalı şəhərinə qarşı əvvəlcədən hazırladıqları məkirli planı işə saldılar. Şəhər yerlə yeksan edildi. 613 nəfər dinc Azərbaycanlını, o cümlədən 63 uşağı, 106 qadını, 70 qocanı bir neçə saatin içində amansızlıqla qətlə yetirən, 487 nəfəri ağır xəsarətlərə məruz qoyan,
1275 nəfəri isə girov götürən ermənilər vaxtilə dünyanı lərzəyə salmış faşizmi də geridə qoyaraq dünyanın ən qəddar milləti olduqlarını təsdiq etdilər. Təəssüf ki, Ermənistanda terror siyasəti 20-ci əsr boyunca dövlət səviyyəsində dəstəklənib. Qarabağ müharibəsi dövründə onlar öz məqsədlərinə çatmaq üçün beynəlxalq terror təşkilatlarının bu ölkədə sərbəst fəaliyyətinə hər cür şərait yaradırdılar. 2013-cü ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin qərarı ilə 1918-ci ildə soyqırımda öldürülənlərin xatirəsinə Quba soyqırımı memorial kompleksi yaradıldı. Bu kompleks həm də 20-ci əsr boyunca günahsız yerə öldürülən azərbaycanlıların haqq və hüquqlarının dünya ictimaiyyətinə çatdırılması üçün tikilən xatirə muzeyidir. 1918-ci ilin mart-iyul aylarında erməni quldur dəstələri Azərbaycanın demək olar ki, bütün ərazilərində dinç əhaliyə qarşı soyqırım törətmişlər. 5 ay ərzində 50 mindən çox soydaşımız erməni faşizminin qurbanı olmuşdur. Bakıda, Quba qəzasında, Şamaxıda, Qusarda, İrəvanda, Naxçıvanda, Zəngəzurda, Qarabağda, Lənkəranda, demək olar ki, bütün Azərbaycan torpaqlarında bizə qarşı soyqırım törədilmişdir. Quba soyqırımı abidə memorial kompleksinin yaradılması tarixi məna daşıyır. İlk dəfə olaraq Azərbaycanda belə memorial kompleks yaradılır və bu yaddaş daima bizim qəlbimizdə yaşayacaqdır. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Birinci Qarabağ müharibəsindən sonra dövlətimiz tərəfindən yaradılan əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası qarşısında qoyulan əsas vəzifələrdən biri, müharibə vaxtı itkin düşmüş şəxslərin sonrakı taleyinin müəyyənləşdirilməsi və bu haqda onların ailələrinə məlumat verilməsindən ibarət idi. Bu istiqamətdə görülən işlər nəticəsində işğaldan azad olunan ərazilərdə, xüsusən Füzuli, Xocavənd, Ağdam, Şuşa şəhərinin ətrafında kütləvi məzarlıqlar aşkarlanıb ki, belə məzarlıqlardan biri də Xocavənd rayonunun Edilli kəndi yaxınlığındadır. Şahidlərin ifadələri əsasında aşkarlanan məzarlıqda 15-20 nəfərin qalıqlarının olduğu güman edilir. Edilli kəndinin başqa bir yerində Ermənistan silahlı qüvvələri tərəfindən işğal dövründə girovluqda saxlanılarkən qətlə yetirilmiş 15-20 nəfər azərbaycanlı mülki şəxslərin nəşinin 3 metr dərinlikdə bastırıldığı məlum olub. Bu kəndin ərazisində başqa kütləvi məzarlıqların da olması ehtimal edilir. ...31 mart soyqırımı və Qarabağ müharibəsi dövründə yaşadığımız faciələr bizim qan yaddaşımızdır. Hər il dünyanın müxtəlif yerlərində yaşayan soydaşlarımız 31 mart azərbaycanlıların soyqırımı günü və Xocalı soyqırımı haqqında tədbirlər həyata keçirirlər. 20-ci əsrdə xalqımıza qarşı törədilən soyqırımları biz heç zaman unutmamalı və günahkarların layiqli cəzalarını almaları üçün mübarizə aparmalıyıq.